Zəngilan məscidinin yeni təməl daşı. Aprelin 26-sında Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyevanın Cəbrail və Zəngilana səfəri zamanı Zəngilan məscidinin məhz təməli qoyuldu. Bu 30 il müddətdə ermənilər Zəngilan məscidini tanınmaz, bilinməz hala salmışdı. Və bugün bu məsciddə Heydər Əliyev Fondunun Tolerantlığın Ünvanı Azərbaycan layihəsi çərçivəsində görülmüş işlərdən bəhs edən foto sərgisi yer alır. Və budur Azərbaycan tolerantlığının nümunəsi. Bu Zəngilan məscidinin görüntüsü isə erməni tolerantlığının nümunəsidir. Hazırda məsciddə demək olar ki, məscid sözündən əsər əlamət yoxdur. Daş üstə qalmayıb və bugün bu məsciddə dağıntılar, xarabalıq hökm sürür. Ancaq Prezident İlham Əliyev bu məscidi yenidən bərpa edilməsi haqqında göstəriş verdi və xatırladaq ki, bu məscidin yerli və xarici ekspertlər tərəfindən qiymətləndirilib və bu məscid yeni inşa ediləcək məscidin tərkibində olacaq və yenidən insanların ixtiyarına, ibadətinə veriləcək bu məscid. Qeyd edək ki, bizim Zəngilan səfərimiz davam edir. Bu Zəngilan səfərində biz ağıllı kənddə olduq. Ağıllı hansı ki, ağıllı kəndində olduq və orada bir sıra işlərlə sizi tanış etdik. Daha sonra hərbi hissədə olduq və təməli qoyulan Zəngilan aeroportundan sizə məlumat çatırdıq. Odur ki, daha geniş, daha ətraflı məlumat almaq üçün real izləyin.